Salam olsun izləyən hər kəsə. Deməli, növbəti mövzu hərəkətlər, dönmə, əks etmə və sürüşmə mövzusudur. Bu mövzu yeni bir mövzudur. Yəni, uzun illər əvvəl biz belə bir mövzu keçməmişdik. Maraqlı mövzudur. Məntiqdə də bəzən şəkillər olur, şəkilli məntiqlər. Mənə əvvəl lap çox çətin gəlirdi. Düşünürdüm ki, bu nə deməkdir? Çox qarma qarışıq gəlirdi, başa düşmürdüm. Amma orada dönmədən, əks etmədən, sürüşmədən istifadə olunur. Belə məntiq tapşırıqlarına rast gəlmək olur. İndi görək, dönmə nədir? Mən də eynən oradakı fiqur kimi hazırladım, amma deyəsən, biraz böyük hazırlamışam. İndi onu bərkidəcəm sancaqla dəftərin üzərinə. İndi mən bunu bərkitdim və dönmənin nə demək olduğunu göstərirəm. Bax, dönəndə, baxın, bu döndü. Döndü və eynən özü aşağıda alındı. 90 dərəcə döndü. Əslində, bunu belə diləmək olar. Belə saxlayarıq. Bunu burada çəkərik özü kimi. Eynən özü kimini çəkəcəm mən kontur xəttlərini. İndi mən onu çəkdim. Əgər mən bunu aşağıya sürüşdürsəm, bax, bu oldu nə? Dönmə. Neçə dərəcə döndü? Bax, bu bucaq qədər döndü. 90 dərəcə döndü. Əgər bunu tam şəkildə aşağıya gətirsəm, indi oradan çıxdı bu. Olacaq 180 dərəcə dönmə. İndi hərfimizi əvvəlki yerinə qoyuram. Görək, əks etmə nədir? Gördüyünüz kimi burada qırıq-qırıq xətt çəkilib, mən də bütöv bir xətt çəkdim. Əks etmə nədir? Fiqur tam tərsinə çöndərilir, əks tərəfə çöndərilir. Bax, qoyduq bura, əks etmə oldu. Yəni, artıq bilirik ki, bu F fiqurunun əksidir. Bu da əks etmə oldu. Sürüşmə isə, baxın, əvvəlki kimi qoyuruq bunu bura. Müəyyən qədər sürüşdürürük aşağıya. Paralel şəkildə sürüşdürürük aşağıya. Deməli, bu nə oldu? Sürüşmə oldu. Bu istiqamətdə də gedə bilər, belə də gedə bilər, müxtəlif cür gedə bilər. İndi öyrəndiklərimizin əsasında şəkillərə baxıb burada nə baş verdiyini aydınlaşdıraq. Gördüyümüz kimi bir düz bucaqlıdır, bir qədər əyri qoyulubdur. Baxırıq, görək, burada nə baş veribdir? Sürüşmə baş veribdir. Eynən özünü bir qədər aşağı və sağ tərəfə sürüşdürüblər. Burada nə baş veribdir? Əks etmə baş veribdir. Çünki görürsünüzmü, elə bir sanki simmetriya oxu boyunca hər hansı bir xətt boyunca qatlanılıbdır. Simmetriya xətti boyunca. Burada bu üç bucaqda nə baş veribdir? Əks etmə baş veribdir. Bax, bu xətt boyunca qatlanılıbdır. Burada nə baş verib? Bu nöqtə boyunca dönmə baş veribdir. Deməli, fiqurun ilkin vəziyyəti belə idi. Bu nöqtəni tərpənməz saxlayıblar. Bu nöqtənin ətrafında bu cür bu istiqamətdə döndəriblər. Üçüncüdə nə baş veribdir? Gördüyümüz kimi trapesiyadır. Burada da trapesiyanın bu nöqtəsini tərpənməz saxlayıblar və sağ tərəfə bunu döndəriblər. Burada nə baş veribdir? Burada da dönmə baş veribdir. Baxın, bu hərfinin bu nöqtəsini tərpənməz saxlayıb, bunun ətrafında döndərib əvvəlcə 90 dərəcə, bu 180 dərəcə dönüb. 180 dərəcə dönəndə bu yumruq hissə sol tərəfə düşür. Deməli, burada da dönmə baş veribdir. İndi burada baxalım, görək nə deyir? Hərfləri böyük ölçüdə çap formasında yazın. Hər hansı hərf üçün dönmə və sürüşmə hərəkətlərini göstərən şəkillər çəkin. Yəni, burada özləri göstəribdir. Burada nə baş verib? Dönmə baş verib. Burada əks etmə baş verib. Burada isə sürüşmə baş verib. Mən P hərfini hazırlamışdım. İndi baxa bilərik, məsəl üçün, P hərfinə. Əgər mən P hərfini beləcə çöndərsəm, o zaman dönmə baş verəcəkdir. Bağışlayın, əks etmə baş verəcəkdir. Əgər bunu hər hansı bir nöqtəsindən bərkitsəm, məsəl üçün, göstərdiyim kimi bərkitdim. Və əgər bunu döndərə bilsəm, baxın, bunu döndərdim mən. Neçə dərəcə dönmə oldu? 90 dərəcə. İndi isə neçə dərəcə dönmə oldu? 180 dərəcə. Gördüyümüz kimi 180 dərəcə dönmədə bu bayaq göstərdiyimiz hissə alındı. Er və el hərfləri üçün bunu hazırlayın. Deməli, er və el hərflərini rəhli kardondan kəsib bu cür həm dönməni, həm əks etməni, həm də sürüşməni aydınlaşdıra bilərsiniz. Burada deyir, Samirə dəftərinin kənarında aşağıdakı kimi naxış çəkib. Samirə naxışı birinci fiqurun hansı hərəkətlərinin təkrarı ilə çəkmişdir? Yəni, bu fiqurun, sarı fiqurun hansı? Baxın, yaşıla. Bax, fırlatdı, nə etdi? Əks etmədi. Burada nə oldu? Bu xətt boyunca əks etdi, yumruq hissənin yanına düşdü, düz hissə isə gəldi bura. Bu əks etmədi. Bəs bu nədir? Dönmədi. Bu ucundan saxlayaraq fırlatdı bu tərəfə, 90 dərəcə döndü. Bəs burada nə baş veribdir? Deməli, biz hər dəfə bizə bu fiquru misal göstərdiyinə görə hər dəfə bu fiqura baxacaq. Göy fiqurunda hərəkətin buna əsasən aydınlaşdıracaq. Dönmədi. Burada nədir?
Yenə də göy fiqura baxsaq, bu da dönmədi. Bəs bu sarı fiqur, bu fiqurun nədir? Sürüşmədi. Bəs bu nədir? Bu dönmədi, əks etmədi. Gördüyümüz kimi, baxın, əks etmədi. Artıq bunlar təkrar olunur, sonra ardıcılıq təkrar olunur. Deməli, bu gördük nə oldu? Əks etmə, bu oldu dönmə, bu da oldu dönmə, bu isə oldu sürüşmə. Burada isə deyir ki, şəkillər hansı qayda ilə düzülmüşdür? Şəkilləri bu qayda ilə dəftərinizə çəkin. Birinci şəkildən bir neçə dənə çəkin və qayçı ilə kəsin. Uyğun hərəkətləri ardıcıl icra etməklə bu düzülüşləri yaradın. Deməli, əgər biz bundan çəksək, baxırıq, buna görə bunun hərəkətini. Görürük, nə baş veribdir? Qat deyiblar. Bir xət boyunca qat deyiblar və bu düşüb üst-üstə. Deməli, burada nə baş veribdir? Əks etmə baş veribdir. Amma bu fiqurda nə baş veribdir? Buna əgər bu fiqurdan hazırlayıb bunun üstünə qoysaq, görərik ki, bu dönmədi. Və üçüncüdə də nə baş verib? Burada da dönmə baş veribdir. Müəyyən bucaq altında dönübdür bu. Amma burada isə eynən bunun özüdür. Deməli, nə baş verib burada? Burada sürüşmə baş veribdir.